Məktəblilərin və az yaşlı uşaqların təhlükəsizliyini təmin etmək, onlara yol hərəkəti qaydalarına əməl etmək vərdişlərini aşılamaq məqsədi ilə bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə şəhərin 70 illiyinə həsr edilən qaydalara riayət edin ki, təhlükədən uzaq olasınız deviz altında tədbir keçirilib. Açılış nitqilə çıxış edən bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Əntiqə Rızayeva tədbirin əhəmiyyətindən danışıb. Qeyd olunub ki, Prezident İlham Əliyevin 27 dekabr 2018-ci il tarixli sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasında yol hərəkəti təhlükəsizliyinə dair 2019-2020-ci illər üçün dövlət proqramının bəndlərinin birində uşaq avtoşəhərciklərinin yaradılacağı bildirilir. Piyada keçidlərindən düzgün istifadə etmənin vacibliyindən danışılıb. Daha sonra çıxış edən Sumqayıt Şəhəri Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları, təbliğat və təşviqat üzrə inspektoru Fərid İldırımzadə, yol hərəkəti təhlükəsizliyi üzrə inspektoru Şövqi İsmayılov, tağım komandiri Samir Əliyev tədbirin təşkilatçılarına öz minnətdarlıqlarını bildiriblər və yol hərəkəti qaydaları haqqında müəyyən məlumatlar veriblər. Bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin müəllimi Esmira Qocayeva qeyd edib ki, layihənin məqsədi məktəblilərin maarifləndirilməsi, piyada keçidlərinin düzgün istifadə qaydalarının mənimsənilməsi olub. Daha sonra şagirdlər tərəfindən səhnəciklər göstərilib. Nə vəhşi heyvanların, nə malqaranın xəbərdarlığını bilməzsən. Mənim oxumadan nə nəqliyyat, nə piyada yolları qaydalarının qadağan işarələrini bilə bilməzsən. İşin forumu rəngləri yorulmadan çalışır, qırmızı sarı yaşır, sanki bizlə danışır. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.